Salam əziz müştərilərimiz, yeni gələn sparçimlər, kapşonkalardır. Hamısından razmerləri ilə, çeşitləri ilə hamısını bir-biri göstərəcəm. Sədərəkdə 5-ci sıra, 2-ci korpus, mağaza 20, yeni gələn sparçimli şalvarlardır. Hər cür rəngləri, hər cür çeşitləri də var. Fərqli-fərqli rənglərlə də əldə eləyə bilərsiniz. Nə qədər istəsəz çeşitləri var. Belə kapşonkalardır, zamoklu falan. Hamısı yeni gəlib. 5-ci sıra, 2-ci korpus, mağaza 20-də 5 manatdan əldə eləyə bilərsiniz. Rəngləri, çeşitləri də fərqli-fərqlidir. Hər cür kapşonka stilləri, baxın belə, istəyən müştərilərimiz çox idi, yenə gətirmişik. 5 manatdan əldə eləyə bilərsiniz. Rəngləri də, çeşitləri də fərqli-fərqlidir. Həm şalvarları da var, həm koftaları da var. Baxın, bu cür kapşonlardır. Nə qədər istəsəz gəlib əldə eləyə bilərsiniz, yeni gəlib. Şalvarlar da həmçinin, baxın, belə ipli modellərdir. 5 manatı əldə eləyə bilərsiniz. Xırdalanda, Lökbatanda mağazalarımızın hamısında da olacaq. Hər cür çeşitləri də uzunluğu, qısalı, hər cür çeşitləri də var. Rəngləri də çoxdur. Belə rənglərindən də əldə eləyə bilərsiniz. Seçimləri ümumiyyətlə çoxdur. Nə qədər istəsəz, çeşitləri var, hər cür seçimləri var. Rəngləri də çoxdur. Paçka ilə də nə qədər istəsəz əldə edə bilərsiniz, yeni gəlir. Belə uzunları da var, hər cür çeşitlərindən yəni əldə edə bilərsiniz. Sportivli şalvarların rəngləri, çeşitləri çoxdur. Ayaqları da bax bu cür, belləri də bu cür çeşitlərdir. Sədərəkdə 5-ci sıra, 2-ci korpus mağaza 20 qrupda da paylaşacaq. Qrupda da şəkillərini görəcəksiniz. Hamısı bir-birindən gözəl kapşonlardır və 5 manatdan əldə edə bilərsiniz həm şalvarını, yəni şalvarı ilə kapşonkası ayrı-ayrıdır. Yəni, bunlar ayrı-ayrı şeylərdir. 5 manata budur, 5 manata da şalvarlarıdır. Yəni, sonra gəlib deməyin ki, dəsti 5 manatadır mı? Xeyr, bunlar dəst deyil. Yəni, ayrı-ayrı şeylərdir hamısı. Şalvarlarından da razmerindən əldə eləyə bilərsiniz. Belə çeşitləri də var və 5 manatadır. Nə qədər istəsəz, paçka ilə də seçib ki, ay Allah, bu da gözəldir. Və 5 manatadır. Nə qədər istəsəz çeşid var, yəni nə qədər desəz rəngi var, baxın, rəng bə rəngdir. Rəngləri fərqli-fərqli. Ay Allah, bu da gözə, bunu ver mənə. Bu da çox qəşəngdir. 5 manat adamız əlbəttə ki. Bütün mağazalarımızda əldə eləyə biləcəksiniz inşallah. Hər rəngi var, hər rəngi bax. Material da yup yumuşaq, pambıq. Bir necə də gözəl materialı var. Ver bunu da. Hansı rəngindən istəsəz, cinsləri də var içində. Bax, bu da gözəldir. Bu rəngi də qəşəngdir. Qrupda da hamısının şəkillərini paylaşacaq inşallah.